Ölkənin bir qrup sakini aldadılmaları ilə bağlı rəportyorların azadlıq və təhlükəsizlik ünstunda mətbuat konfransı keçiriblər. Zərə çəkənlərin nümayəndəsi Nəsimi Səfərov bildirib ki, Lənkəran Masallı Cəllabat beləsi var. Lirik rayonunun 46 sakini onları aldatan Dilarəv və Minaya İmanova bacılarından şikayətçidir. Belə ki, bacılar kreditə maşın verilməsi, alıq-satqısı ilə məşğul olduqlarını deyərək özlərini Milli Bank qarapə Reyman Rüstəmovun qohumu kimi təqdim ediblər. Avtomobillər vətəndaşlara iltizam edilmiş, ucuz qiymətə verilib. Qaraduzlar kredit verən 14 bankın adından və şəklərindən istifadə ediblər. Beləliklə 2007-2009-cu illərdə Dilara İmanova etibardan sui-istifadə yolu ilə vətəndaşlara 850 min manat ziyan vurub. Nəsimi Səfərov isə vurulan gerçək ziyanın məbləğinin 2 milyon manattan çox olduğunu iddia edib. Belə ki, zərər çəkənlərə verilən avtomobillərin pulları banklara ödənmədiyinə görə kredit borcu olaraq maşınlar müsadir edilib. 2009-cu ildə Dilara İmanova dələhdüzlüyə görə Masalloda həbsə alınıb və bundan sonra onun digər aməllərinin üst açıldı. İstintaq başa çatandan sonra iş baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Amma burada da maraqlı bir məqam var. Dilara İmanova anlaqsız olması, yəni əməlinə məsuliyyət daşımadığı üçün məşhadadakı ruhi əsaf xəstəxanasına yerləşdirilib və indi də orada saxlanılır. Səhv çəkənlər İmanovun sağlam olduğunu iddia edir, amma bu ölkənin hüquq mühafizə orqanlarına olmadığı bilmədiklərini deyirlər. Bütün bunlar ölkənin hüquq məhkəmə sisteminin bərbad vəziyyətdə olmasının göstəricisidir deyə zərər çəkənlər məhkəmə sistemində baş verən nələrə münasibətlərini ifadə ediblər. Apellyasiya məhkəməsi də, ali məhkəmə də, ağır cinayətlər məhkəməsinin qərarını qövdədə saxlayıb. Beləliklə, cavabdeh olmadığı üçün zərər çəkənlərə bəyan ziyanın kim tərəfindən ödəniləcəyi hələ də məlum deyil.